Qeyd edək ki, biz hal-hazırda Ağstafa rayonunda yerləşən peşə məktəbindəyik. Qeyd edək ki, peşə məktəbində təxminən saat 12 radələrində olmasına baxmayaraq bir nəfər də olsun tələbə burada yoxdur. Tələbənin olmamasının əsas səbəb isə təbii ki, məktəbdə istilik sisteminin olmamasıdır. Azərbaycanda son zamanlar peşə təhsilinə diqqət artıb. Belə ki, son dövrlərdə texniki peşələrə və xidmət sferalarına, xüsusilə turizm sahəsinə maraq artıb. Əmək bazarında yüksək peşəyə malik işçilərə də tələbat çoxalıb. Ağstafa peşə məktəbində isə sinif otaqları tələbə özünə həsrət qalıb. İstilik sistemi budur ki, peçinə odun evlərdən gətiririk, bax belə yandırırıq, bax belə onda olur istilik. Uşaq da oturur məsələn 3 saat, 4 saat, bax 5 saat, bax belə oturur. Ağzımız şoxdur. İstilik yox, sistem çəkilib bəzi otaqlara, yeni təmir olunan otaqlara. Amma istilik yoxdur, verilmir. Yəni bax işçilər tez-tez xəstələnir. Bu qədər xəstələnirik. Dəfələrlə hətta xəstələnən müəllimlər, yoldaşlarımız belə var. Soyuq qış günləri olmasına baxmayaraq müəllimlər otaqlarda yox, çöldə durmağa üstünlük verirlər. Müəllimlərin sözlərinə görə çöl nə qədər soyuq olarsa, içəridən isti olur. Məktəbdə sinif otaqlarının soyuq olması səbəbindən hətta bir neçə müəllim xəstələnib. İnanırıq ki, aidiyyatı qurumlar reportajımız efirə getdikdən sonra yaranmış problemin həlli ilə bağlı konkret tədbirlər görəcək. Cəmilə Nəsir qızı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.